Gününüzün ən gözəl çağını yaşayırsınız. Səhər çağındasınız. Ermədəniyyat kanalına köklənənlər, bizimlə bərabər səhərini açanlar hansı hissdəsiz deyə soruşursunuzsa, əlbəttə ki, ən gözəl hisslə səhərdir. Səhər oyanan kimi. Hər şey bax buradan asılıdır. Burada necə isə gün ərzində də bax o əhval ruhiyyədə qalacaq. Hər birinizi salamlayıram. 25 dekabr səhər çağında bazar ertəsi ilk həftəmizin ilk günüdür və demək olar ki, ilk başlanğıclara ən yaxşı bir məqamdır. Geriyə sayım başlayıb. Artıq biz yeni ilə doğru yaxınlaşırıq. Düz bir həftədən sonra 31 dekabr ömrümüzə yeni bir gün, yeni bir tədvin, yeni bir il gətirəcək. Amma hələ ki, şans var ikən, vaxt var ikən, gəlin bu sonuncu həftəmizi uğurlu yaşayaq. Xoş sözlər deyək bir-birimizə. Xoş məlumatlarla dolu olsun səhərimiz. Günümüz də bax o cür xoş məlumatlı davam etsin. Hər birinizi salamlayırıq yenidən və çalışacaq ki, elə bugün də, həftənin ilk günündə, ötən gün və qarşıda gələn mədəniyyət hadisələri ilə bağlı sizi məlumatlandıraq və ictimai həyatımızda baş verən bir çox proseslərdə, yeniliklər nədirsə, bu haqda da sizə ətraflı məlumat verəcəyik. Maraqlı və trenddə olan söhbətlərimiz, mövzularımız da var ki, odur ki, qonaqlı qaralıyıq, yenə də musiqi də öz yerində. Bir daha sizləri salamlayıram. Kanalı dəyişməmək şərti ilə sona qədər bizimlə bərabərsiz. Başlayırıq ən gözəl xəbərdən. Xüsusilə də işğaldan azad olunmuş ərazilərdə məskunlaşma, köç prosesi davam edir və Zabux kəndi də Laçın rayonunun ən böyük kəndlərindən biridir və son bir neçə gün ərzində demək olar ki, bu proses ardıcıl olaraq uğurlu şəkildə həyata keçirilir və növbəti köç 783 nəfərin daimi məskunlaşması ilə nəhayət ki, yenidən təmin edilib. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Laçın rayonunun Zabux kəndinə növbəti köç karvanı yola salınıb, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqətə məskunlaşmış ailələrdən ibarət növbəti köç karvanı məhz dekabrın 25-də bugün səhər saatlarında Bakı şəhərinin Qaradağ rayonundan yola salınıb. Bu mərhələdə Zabux kəndinə daha 27 ailə 95 nəfər köçürülüb və beləliklə indiyə dək Zabux kəndində 203 ailənin daimi məskunlaşması təmin edilib. Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Rəşadətli Azərbaycan ordusunun qazandığı zəfər nəticəsində məcburi köçkünlərin 30 ildən sonra könüllü, təhlükəsiz və ləyaqətlə doğma yurdlarına qayıtmasına imkan yaranıb. Doğma yurda qayıdan Zabux sakinləri hər tərəfli dövlət qayğısı ilə əhatə olunduqlarına görə Prezident İlham Əliyevə və birinci xanım Mehriban Əliyeva təşəkkür ediblər. Onlar həmçinin torpaqlarımızı işğalda qutaran rəşadətli Azərbaycan ordusuna qəhrəman əskər və zabitlərimizi hər zaman izləyir, sevinirlər və əlbəttə ki, nüfuzlu dərgilərində belə bu haqda yazırlar, məlumat verirlər ki, nüfuzlu bir saytlardan biri Euronews saytıdır. Hər zaman Azərbaycanın uğurlarını izləyərək növbəti dəfə də məhz Azərbaycanın qarlı dağlarından yazıb və saytda Azərbaycanın qarla örtülmüş dağlarının kəşfi sərlövhəli məqalə dərc olunub ki, məqalədə qeyd olunur. Azərbaycanın qarla örtülmüş dağlarında xizəkçilik mövsümü adətən dekabrdan mart ayına qədər davam edir. Burada insanlar təkcə xizək sürməklə kifayətlənməyib, qarda piyada gəzir, at sürür, paraşütlə tullana bilirlər. Əsasən, ən böyük dağ xizək kurortlarının Şahdağ, Tufandağ və Ağbulağ olduğunu bildirən materialda Azərbaycanın turizm mərkəzli infrastrukturuna böyük sərmayə qoyması xüsusi qeyd olunur. Məqalədə Şahdağın yaxınlığında yerləşən qışda şəlalələri buz bağlayan Laza kəndindən də bəhs edilib və Qəbələnin cənubunda Vaşaq, Çaqqal, Çöl donuzu, Çüyür, hətta Qonur ayı və digər heyvanların da olduğu Şahdağ Milli Parkını da ziyarət edə bilərlər. Sonda Azərbaycanlıların qonaqlara sonsuz qayğı və diqqətlə yanaşması bu ölkədə keçirilən hər günün ləzzətli şirniyyatlarla və ətirli çayla böyük həz gətirəcəyi də bildirilib. Bax belə bölgələrimizdə qış öz axarı ilə davam edir. Qarlı dağlarımız, meşələrimiz və hətta qışı qarşılayacaq bir çox bölgələrimizdə demək olar ki,
Yeni programlarına da hazırlık gelir. Show programlar olacak orada istirahat mekanlarında. Gözel mekanlarımız var ki, bununla beraber paytaxtımız ise xüsusi hazırlaşır. Yeni il ərəfəsində artık demek olar ki, paytaxt mərkəz mekanlarından biri olarak bizim hamımızın tanıdığı ve artık neçə illerdir devam eden Soyuq Əllər, İsti Ürəklər. Hamımızın tanıdığı Qış Nağlı adı altında devam eden bir xüsusi yarmarka var ki, bu yarmarka hələ yanvarın 15-nə qədər, saat 11-dən akşam saatlerine kadar devam edəcək ve güzel görüntüler de məhz o yarmarkadandır ve 2024-cü il tarixində her gün saat 11-dən 23-ədək fəaliyyət göstərəcək bu yarmarka və 64 büyük və 20 balaca ev, 3 ədəd 2 mərtəbəli restoran, oyun zonası, fotozona, 4D kinoteatr, qorxu otağı, labirint otağı, Grinç evi, kiçik köşklər və müxtəlif tematik köşələr, Santa evi və büyük yeni il şam ağacından ibarətdir bu. Yarmarka və yarmarka ərazisində quraşdırılan 2 ədəd büyük monitor da var ki, yarmarka haqqında ətraflı məlumat və yarmarkanın xəritəsi haqqında burada nümayiş olunur. Yarmarkanın qonaqları eksklüziv süvenirlər, hədiyələr əldə edə bilər münasib qiymətə, hətta şərqin və qərbin ən unikal ləzzətli təamlarını kəşf edə bilər, tematik köşələrə baş çəkə bilərlər, soyuq qış günündə isti içkilərlə isinə bilərlər, müxtəlif oyunlar oynamaq, şəkillər çəkdirmək, sevdikləri illə birlikdə əsl yeni il ab havası kəşf edə bilərlər. Burada hər kəsi çoxlu sürprizlər və tədbirlər, tematik günlər də gözləyir. Əziz Bakı sakinləri və şəhərimizin qonaqları, əlbəttə ki, yarmarkaya gəlib yeni il sehrini birlikdə kəşf etməyə və hər birinizi burada şənlənməyə dəvət edirik və yeni il hər bir evə sözsüz ki, möcüzə gətirəcək. Havalar soyuq olsa da, qəlbimiz daim isti olsun. Fəslinin də özəlliyi ondan ibarətdir ki, məhz ən gözəl bayramlardan birinə təsadüf edir. Bizim qış ayında yeni ili, yeni təqvimdə yeni günümüzü qarşılayırıq və sözsüz ki, bu sevinç dolu, möcüzə dolu bir anlar bəxş edir bizlərə. Amma isti, soyuq əllər, isti ürəklər yarmarkasının ən əsas möcüzəsi ondan ibarətdir ki, bu xeyriyyə xarakterlidir və burada toplanan vəsait ehtiyacı olan, əlilliyi olan və xüsusilə də fiziki əngəlli olan insanların sosial müdafiəsinin gücləndirilməsinə və onların problemlərinin həllinə istiqamətlənəcək, xərclənəcək. Odur ki, elə bu sıradan gəlin mərhəmətimizi, sevgimizi əsirgəməyək, yarmarkaya gedək, həm özümüzə eylənək, həm də bu xeyriyyəçilik missiyasının həyata keçməsində bir yardımcı olaq. Səhər çağında biz davam edirik və sözsüz ki, söhbət qışdan düşdüsə, qışın ən gözəl atributlarından biri də daxili turizmin inkişaf etdirilməsidir ki, qış aylarında istirahət məkanlarında daxili turistlər və ölkəmizə təşrif buyuran xarici əcnəbilərin ən gözəl məkanlarını seçərək məhz qar örtüyü olan və daha çox, deyək ki, qışın gözəlliyini seyr etmək üçün dincəlmək məkanlarını seçdiyi bir təqdirdə ölkənin qış turizmi də bu minvalla inkişaf edir. Azərbaycanın turizmi mövsümsüzdür son illər. Demək olar ki, ilin bütün fəsillərində dincəlmək olar. Amma qış turizmi xüsusi bir önəm kəsb edir ki, elə qarşıdakı sujetlərə də bəzi məqamlara diqqət yetirək. Azərbaycan zəngin təbii imkanları və iqlim şəraiti ilə turizmin inkişafına əlverişli zəmin yaradır. Ölkəmizdə qış turizm mövsümü isə dekabr ayının 15-dən başlanılır. Qış turizmi üçün əlverişli şərait yaradılmaqla yanaşı mövsümü hazırlıq işlərinə də başlanılıb. Yerli şirkətlər xarici tərəfdaşlara Azərbaycanda qış turizmi, xüsusilə də dağ xizək turizmi ilə bağlı tur paketləri göndərməyə hazırlaşır. Bunun nəticəsi olaraq Azərbaycana gələn turistlərin sayı ildən ilə artmaqdadır. Hal-hazırda ölkəmizdə 3 qış turizm mərkəzi fəaliyyətdədir. Bunlar Qusarda Şaxdağ Turizm Mərkəzi, Qəbələdə Tufanda və Naxçıvanda Ağbulaq xizək kompleksidir. Artıq qış mövsümünə start verilib və qış mövsümü başlamamışdan öncə belə turistlər tərəfindən, istər daxili turistlər, istər xarici ziyarətçilər tərəfindən bu 3 qış mərkəzinə kifayət qədər maraq müşahidə olunur və artıq öncədən rezervasiyalar həyata keçirilib.
Qış turizm mərkəzlərinə ən çox maraq yaxın şərq ölkələrindən və MDB ölkələrindən müşahidə olunur. Bütövlükdə ölkəmizə yanvar-noyabr ayları ərzində 1.890.000-dən çox xarici ziyarətçi gəlib. İlin sonuna qədər, yəni dekabr ayda daxil olmaqla biz bu rəqəmin 2 milyona çatmasını gözləyirik. Əlbəttə bu tendensiya qış aylarında, yəni artım tendensiyası qış aylarında özünü davam etdirəcək. Qış mövsümü ölkəmizdə adətən dekabr və mart aylarını əhatə edir. Yeni il ərəfəsində tətilə çıxmağı düşünənlər əsasən qış turizm komplekslərinə üz tuturlar. Təbii ki, fəslin iqlim normasına uyğun keçməsi də burada əsas faktorlardan biridir. Məsələn, havanın qarlı olacağı ilə bağlı proqnoz turistləri həftə sonu üçün bölgələrə üz tutmağa həvəsləndirir. İşğaldan azad edilən torpaqlarımızda da qış turizmi ilə bağlı işlər görülməkdədir. Bu bölgələrimizin hər biri turizmin inkişaf etdirilməsi üçün geniş potensiala malikdir. Burada kənd, yaşıl turizm, karvan, çadır turizmi ilə bağlı böyük potensial var. Dağlıq ərazilər isə tez-tez bura qarın yağması baxımından qış turizmi üçün əlverişli hesab olunur. Dağ turizmi, xizək turizmi inkişaf etdirmək üçün gələcək hesablanmış artıq layihələrə start verilib. İkincisi, mineral sular zəngin olması şərqi Zəngəzur və Qarabağ iqtisadi rayonu və həmin o mineral sular da üzərində sanatoriyaların tikilməsi üçün böyük imkanlar açır. Və ən əsası da tarixi mədəni abidələr. Dünyada ən çox gediləcək və turizm mərkəzlərindən sayılan qədim tarixi abidələrdir. Onlardan da ən qədimlərindən sayılan Azıq mağarası. Azərbaycanın da böyük tədbirlərə ev sahibliyi etmək və COP29-un Azərbaycanda keçirilməyi və bura gələrkən 100-dən çox dövlət və hökumət nümayəndə başçılarının və 70-80 min qonağın gəlməsi planlaşdırılır. Əlbəttə ki, bura gələrkən onlar həm Bakının gedən yenidən qurma işlərinə tanış oldu, həmsinin çox yaxşı olardı. Ümid edirik ki, buraya gələn qonaqların əksəriyyəti Qarabağa gedib orada öz yerindəcə həm turizm potensialını görəcəklər, həmsinin orada yenidən qurma işləri ilə. Bütövlükdə bugün Azərbaycanın Qarabağın işğaldan azad edildikdən sonra, 2-ci Qarabağ müharibəsindən sonra son 3 ildə biz o sürətli gedən işləri müqayisə etsək, çox böyük işlər artıq geridə qalıb. Qarabağın reliefi, təbiəti, tarixi abidələri onu deməyə əsas verir ki, gələcəkdə bura tam şəkildə bütün infrastrukturlar yekunlaşdıqdan sonra turistik bölgələrdən birinə çevriləcək. Gələcəkdə burada dağ xizək kurortlarının açılması yerli və əcnəbi turistlərin də böyük marağına səbəb olacaq. Fidan Eldarova, Cavid Şərif. Azərbaycan ritimləri mahnı və rəqs ansamblının ifasında elə Christmas, yəni yeni ilə milada aid gözəl bir rəqsi nümayiş elətdirdi bizim balaca dostlarımız. Sabahınız xeyri olsun, xoş gəlmisiniz. Gəlin önə, gəlin önə, hamı bütün sizin balaca digər dostlarınız da hamınızı görsün. Salamlayın bir onları, sabahınız xeyri olsun. Qarşıdan gələn yeni iliniz mübarək olsun. Dostlarınız, bax, indi səhər tezdən hamısı sizə baxır, elədir. Gəlin mənim yanımda dayanın. O qədər gözəlsiz, o qədər rənglisiz ki, bax, əyninizdəki olan libaslar da, balaca, sən heç görünmürsən. Gəl burada dayan, bax, burada səni də görsünlər hamın. Əsil balaca möcüzələrə bənziyirsiniz və elə növbəti bizim məlumatımız da bununla bağlı olacaq. Amma mənim əvvəldən sizə bir sualım var. Siz heç elfləri görmüsünüz? Elf nədir bilirsiniz? Bilmirsiniz? Elflər möcüzəli bir məxluqlardır. Onlar Almaniyanın və Skandinaviyanın nağıl qəhrəmanlarıdır. O qədər gözə görünməz və xoş mərhəmətli, baxın, görüntülərdə də var. Qırmızı elflər. Argentinada səmanı bəziyiblər və insanlar heyranlıqla onları tamaşa ediblər. Çox zaman düşünürlər ki, bunlar naməlum obyektlərdir. Yəni, başqa planetdən olan obyektləri xatırladır. Amma əslində bunlar qırmızı elflərdir. Yəni, əlində bəlkə də görmüşsünüz nağıllarda, xarici nağıllarda çubuq olan balaca məxluqlarda səmada uçuşurlar. Bax, onlar elf adlanır. Yəni, Alman və Skandinaviya xalqlarının mifik, yəni əfsanəvi qəhrəmanlarıdır və onlar hər zaman insanlara möcüzələr bəxş edirlər, xoş günlər bəxş edirlər və elflər heç vaxt
ölmürlər. Yəni onlar ölməzdilər, insanlara bənzəmirlər, amma insanların ən yaxın dostlarıdır. Və mən sizi də bugün bax bu qiyafədə, mənim əziz dostlarım, balaca elflərə bənzətdim. Nə yaxşı ki, varsınız və bizim üzümüz hər zaman sizi görəndə gülümsür. Təşəkkür edirəm. Odur ki, siz bir balaca dincəlin, sonra biz yenidən görüşəcəyik sizinlə. Dostlar, bax orada dincəlin, çox sağ olun, təşəkkür. Elflərlə bağlı olan məlumatımızı diqqətinizə çatdırdıq və xüsusilə də onlar daha çox meşəlik olan hissələrdə yaşırlar. Bəzən düşünürlər ki, insanlar onları görməsin deyə onlar meşələrdə gizlənməyə bacarırlar. Amma Argentinadakı elflər demək olar ki, səmanın hər bir sahəsində, hətta dəniz kənarında sahildə gəzərkən belə bu elflərə rast gəlmək mümkündür. Qaydaq ölkəmizə maraqlı məlumatlarımız var. Xüsusilə də əgər xəbərimiz var rubrikasına diqqət yetirsək, elə ötən həftədə də baş verən bir çox tədbirlər diqqətimizi çəkdi ki, bunlardan biri də məhz bizim şərqşünas alim və tarixçi Ziya Bünyatovun, onun 100 illiyinə həsr olunmuş tədbiri idi ki, bir çox monografiyaların, elmi əsərlərin müəllifi olan, hətta öz çağdaşlarının dili ilə desək, böyük bir xəzinə olan bu insanın ömür və həyat yolu çox zəngin olub. Gəlin qarşıdakı süjetdə bu haqda olan tədbirdə də deyilən fikirlərə diqqət yetirək. Milli Azərbaycan Tarixi Muzeyində şərqşünas alim, görkəmli ictimai xadim, akademik Ziya Bünyadovun 100 illiyi münasibəti ilə akademik Ziya Bünyadov 100 adlı kataloqun təqdimat mərasimi keçirilib. Bu tədbirin keçirilməsi bizim üçün çox böyük bir işdir. Lakin bununla belə bu mənim özüm üçün də mən deyərdim ki, böyük bir məmnunluq yaradır məndə. Çünki mən Ziya müəllimin İlk tələbələrindən biriyəm. Həyata keçirdiyim bütün elmi işlərim Ziya müəllimin başçılığı ilə olub. Bu tədbirin də keçirilməsinə əsas səbəb Ziya müəllimin ailəsinin bizə verdiyi həddindən artıq mən deyərdim ki, çox böyük bir kolleksiya idi Ziya müəllimə aid və biz bu kolleksiyanın mütləq ziyarətçilərə təqdim eləməliydik. Təqdimat mərasimində çıxış edənlər kataloq haqqında fikirlərini bölüşməklə yanaşı, zəngin elmi yaradıcılıq yolu keçən akademik Ziya Bünyadovun Respublikamızda şərqşünaslıq və tarix elmlərinin yeni mərhələyə yüksəlməsindəki xidmətlərindən bəhs ediblər. Onu da qeyd edək ki, kataloqda şərqşünas alimin həyat və fəaliyyətinin müxtəlif dövrlərini əks etdirən eksponatlar nümayiş olunur. Tarix muzeyinin buraxdığı kataloqlar içərisində ən iri həcmli nəşrlərdən biridir. Bura Ziya Bünyadovun 802 materialı daxil edilib. Burada çox maraqlı foto sənədlər var, sənədli materiallar var, əşyəvi materiallar var. Ziya Bünyadovun doğum şəhadətnaməsindən başlayaraq onun keçdiyi döyüş yolu, elmi fəaliyyəti, ictimai-siyasi fəaliyyətini əks etdirən çox dolğun, maraqlı materiallar var. Azərbaycan xalqının tarixinin saxtalaşdırılması cəhdlərinə qarşı daim ardıcıl və qətiyyətli mübarizə aparan Ziya Bünyadov taleyə yüklü milli məsələlərə münasibətdə hər zaman vətənpərvər ziyalı mövqeyi ilə seçilib. Milli Azərbaycan Tarixi Muzeyində nümayiş olunan kataloqda yer alan eksponatlar öz zənginliyi ilə araşdırmacı alimlərin və ziyarətə gələn qonaqların böyük marağına səbəb olacaq. Çərkəz Quliyev, Sədrəddin Mirzəyev, Səhər Çağı. Əgər dünya mədəniyyəti müdafiə edərsə, mədəniyyət dünyanı xilas edəcək. Bu fikirlər Simurq Mədəniyyət Assosiasiyasının 7-ci qurultayının açılış mərasimində səsləndi. Ölkəmizdə mədəniyyət sahəsində fəaliyyət göstərən təşkilatın 30 illik yubileyi də qurultay çərçivəsində qeyd olundu. Biz hamımız çox şadıq ki, bu bizim 30 illiyimiz Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi ilə üst-üstə düşüb və ona həsr eləmişik. Ulu Öndər Heydər Əliyev deyirdi ki, doğrudan da bir xalqın ki mədəniyyəti yoxdur,
o xalqın gələcəyi də yoxdur. Ona görə mədəniyyətin bütün sahələrini o fikir verir. Biz bu 30 ili əsasən bütün fəaliyyətimizi yönəlmişik nəyə? Azərbaycanda və bütün dünyada yüksək mədəniyyətli şəxsiyyətlərin və liderlərin formalaşdırılması və inkişafına. Mərasimdə assosiasiyanın ən fəal azərbaycanlı və xarici üzvlərinə beynəlxalq Simurq medalları, beynəlxalq Simurq işe heykəli, həmçinin mədəniyyət səfiri diplomları təqdim edildi. Xalq rəssamı Heydər Əliyev ordeni laureatı akademik Ömər Eldarov Simurq Mədəniyyət Assosiasiyasının rəmzi olan Simurq işe heykəlinə layiq görüldü. Mərasimdə həmçinin mədəniyyət təşkilatının yübreyinə həsr olunan film də nümayiş etdirildi. Bu illəri ümumiyyətlə mənim üçün də çox uğurlu idi. Azərbaycan xalqı üçün uğurlu idi. Ümumiyyətlə bu illəri həm Heydərin yubileyi idi, həm də biz zəfər qazanmışız Ali Baş Komandanın rəhbərliyi ilə torpaqlarımız işğaldan azad olub. Mənim üçün ən böyük hədiyyə elə budur. Ən böyük hədiyyə Azərbaycan xalqı üçün bizim torpaqlarımızın işğaldan azad olmasıdır. Və bu gün də bu sevincimə bizə sevinc qatılıb. Semur Assosiasiyası məni 30 illik yubileyi ərəfəsində medalla deməli təbrik edib. Mənim üçün bu böyük fəxrdir, şərəfdir. Serce Mən dünyanın mənəvi paytaxtı Bakıda olmaqdan məmnunluq duyuram. Deyirlər, dünyanın 7 möcüzəsi var. Amma dünyanın 8-ci möcüzəsi olan Bakını unudublar. Burada işıq, səmimiyyət və istilik var. Simurq Assosiasiyasının tədbirində iştirak etmək çoxdankı arzumuz idi. Biz 30 ilə pillə-pillə gəldik. 30 il yaş deyil, statusdur. Tədbirdə çıxış edənlər Simurq Azərbaycan Mədəniyyət Assosiasiyasının 30 illik fəaliyyətini yüksək qiymətləndirdilər. Azərbaycan xalqının mədəniyyətinə vətəndaş yardımı üçün təsis edilən qurumun yeni tipli ilk çox şaxəli qeyri-hökumət mədəniyyət təşkilatı olduğunu qeyd etdilər. Bu istiqamətdə assosiasiya müxtəlif innovativ mədəniyyət konsepsiyaları hazırlayaraq Azərbaycanda və xaricdə 300-dən çox elmi maarifləndirici layihə, konfrans, seminar, mühazirə və ustad dərsləri həyata keçirir. Mən yeni il ərəfəsində möhtəşəm şəhərinizdə olduğum üçün bütün qəlbimlə şadam. Fürsətdən istifadə edib sizi qarşıdan gələn yeni il münasibəti ilə də təbrik edirəm. Bu tədbir haqqında demək istəyirəm ki, Simurq Assosiasiyası mədəniyyətin, incəsənətin işığını, gücünü əks etdirir. Qurultay öz işini mədəniyyətin inkişafına xidmət adlı panel müzakirələrlə yekunlaşdırdı. Dünyanın ən qədim güllələrindən sayılan və İstanbulun rəmzlərindən biri olan Qalata gülləsinin konusunda bərpa işləri aparılır. Güllənin köhnə konusunda istifadə olunan qurğuşun əridilərək yenidən düzəldilir. 2013-cü ildə UNESCO-nun Ümumdünya İrs Müvəqqəti siyahısına daxil edilən bu güllədə müxtəlif vaxtlarda yenidən qurma işləri aparılıb. Lakin bu dəfə həyata keçirilən restorasiya zamanı tarixi tikilinin zəlzələyə davamlılığı da nəzərə alınıb. Təmirlə əlaqədar güllənin 8-ci teras mərtəbəsi noyabrın əvvəlindən ziyarətçilər üçün bağlanıb. İstanbul silüetinin mühüm strukturlarından biri olan güllə üzərində işlərin 2024-cü ilin aprelində tamamlanması nəzərdə tutulub. Səhər çağında davam edirik əziz dostlar və xüsusilə də dekabrda təqvimdə dünyaya gələn insanlar arasında məşhur simalar və dünyaca məşhur olan insanların təqvimdə xüsusi yer alması, amma ədəbiyyatımızda, mədəniyyətimizdə, xüsusilə söz sənətində fərqlənən və uzun illər böyük bir irs qoyan bir insanlar pleyadası var ki, onlardan biri xalq yazıçısı Yusif Səmədoğludur. Yusif Səmədoğlu təkcə Azərbaycan ədəbiyyatında roman janrında yazdığı bir fədai deyildi. O, həm də böyük bir nüfuzlu jurnalların baş redaktoru və bir çox ictimai siyasi xadim kimi tanınan insanlar arasında nüfuzu ilə seçilən simalardan idi. Bugün onun dünyaya gəldiyi gündür, məhz dekabrın 25-i, elə qarşıdakı sücretdə də bu insanı anacaq.
Əsərlərində milli ruh və vətən sevgisinin qabarıq şəkildə əks olunduğu xalq yazıcısı Yusif Səmədoğlu. O, poeziyamızın şah damarlarından biri olan Azərbaycanın ilk xalq şairi Səməd Vurğunun və əməkdar mədəniyyət işçisi Xavər Vəkilovanın ailəsində dünyaya göz açıb. Uşaqlıqdan mütaliəyə böyük həvəs göstərməsi də əbəs yerə deyildi. Dövrünün bir çox mətbu orqanlarında və Azərbaycan Film Kino Studiyasında müxtəlif vəzifələrdə çalışan Yusif Səmədoğlu, işlədiyi müddətdə gənc nəslin bacarıq ve istedadının üzə çıxarılmasında onlara her zaman dəstək olması ilə seçilib. Yusuf ədəbiyyata hekayə ilə gəldi, kiçik hekayələrlə gəldi. Amma bu kiçik hekayələrin özündə elə bir hikmət, elə bir problemlər qoyurdu ki, elə bir insani məsələlərə, ruhi inci məsələlərə, incə məsələlərə toxunurdu ki, onlar heç kimi laqeyd saxlaya bilmirdi. Hamı bu hekayələri dərhal oxudu və bir növ bu hekayələrin sehrinə düşdülər. Azərbaycan mədəniyyətinin çiçəklənməsində böyük rol oynayan Yusif Səmədoğlu, kino sahəsində də öz sözünü deməyi bacaran şəxslərdəndir. Bir-birindən maraqlı ekran işlərinin senari müəllifi olan yazıçının 7 Oğul İstərəm. Qətil günü filmləri bu baxımdan xüsusilə seçilir. 7 Oğul İstərəm filminin Səməd Vurğunun Komsomol poeması əsasında ekranlaşdırılması isə onun məsuliyyətini iki qat artırırdı. Gecələr işıqlar yanacaq. Kənd cəmaatı bir-birinə deyəcək ki, bu gecə teatrda ölülərin tamaşasını verirlər. Keyifli İskəndər rolunda da Qasım Mədətoğlu özü oynayır. Sənət sevərlər, sənətdən başı çıxan adamlar danışanda ilk növbədə görürsən ki, qətil günündən danışırlar. Qətil günündəki obrazlardan danışırlar. Kirli kirin adını çəkirlər, sonra orada çəkirlər Tatar Teymurun adını çəkirlər. Hər bir obraz öz dili ilə danışır, öz xarakteri ilə oxucuya təqdim olunur. Vay, hara gəldik. Babam deyirdi ki, yuxuda Uryadniki görüb. Nə? Prokuroru yox, Uryadniki. Belə yerdə motorun xarab olması yaxşı əlamət oxşamır. Onun hər bir hekayəsinin içində əslində böyük bir roman gizlənir. Məsələn, biz danışırıqsa, hekayələr deyiriksə, biz onların adlarını çəkməliyik. 220 nömrəli otaq, güllər, qallaktika və nəhayət İncə dərəsində yaz çağı hekayəsi ki, bu bir Azərbaycan hekayələrində, Azərbaycan hekayəçiliyində bu bir şedevrdir, mən deyərdim ki. Yusif Səmədoğlunun əziz xatirəsi heç vaxt unudulmur. Xalq şairi Səməd Vurğunun ev muzeyində onun əşyalarından ibarət ekspozisiyada bu baxımdan xüsusilə seçilir. Bu göşədə şairin yazı masası, yazı masasının üzərində yarımçıq qalan saat işləyir hekayəsinin əl yazması, orada müxtəlif şəxsi əşyaları, sonra divarda Yusif Səmədoğlunun romanına çəkilmiş illüstrasiyalar. Bundan başqa ekspozisiyada vitrin, vitrində Yusif Səmədoğlunun geyim əşyaları, kameraları, şəkil çəkməyi çox sevirdi onun kameraları. Və kitabları, müxtəlif illərdə çap olunmuş kitabları. Eyni zamanda skripka çalmağı çox gözəl bacarırdı. Həmin skripka bizim ekspozisiyamızda nümayiş olunur. Filmləri, hekayələri və romanları ilə xalqın yaddaşında dərin və unudulmaz izlər buraxan Yusif Səmədoğlu dostlarının, onu sevənlərin xatirəsində də hər zaman sevilərək xatırlanır. O qədər maraqlı, o qədər məzmunlu bir insan idi, o qədər şirin bir insan idi ki, onu unutmaq mümkün deyil. Mümkün deyil Yusufu unutmaq. Mənə bir dəfə belə bir sual verdilər. Dedilər ki, bugün onun anım günüdür, siz bunun üçün... Dedim ona ki, qızım, bugün sənin üçün Yusufun anım günüdür. Ona görə ki, sən Yusufu tanımırdın. Amma mənim üçün ilin 365 gününün hər günü anım günüdür. Mən gün olmur ki, Yusufu xatırlamayım. Azərbaycan ədəbiyyatının dəyərli qələm sahibini 88-ci doğum günündə hörmət və ehtiramla yad edirik. Fidan Eldarova, Mirzə Abbasov, Çingiz Qəniyev, Zaur Həşimov, Səhər Çağı. Onu
yaradıcılığında 150'dən artıq səhnə obrazı var. Söhbət tarixin bugünü dünyaya gələn xalq artisti İbrahim Həmzəyevdən gedir. Rejissor musiqili komediya janrında Üzeyir Hacıbəylinin Aşı Malalan, Ər və Arvad, Məşədibad, Zülfüqar Hacıbəyevin Evliyikən Subay, 50 yaşında cavan, Süleyman Rüstəm və Səyid Rüstəmovun Durna, Sabit Rəhman və Süleyman Ələsgərovun Ulduz əsərlərinə quruluş verib. Tamaşaçılar onu Azərbaycan televiziyasından görüb, tanıyıb. Uzun illər Təbiəti Sevənlər Verilişinin aparıcısı və müəllifi olmuş Profesör Qara Mustafayevin doğum günüdür. O, 600-dən çox məqalənin, 14 dəstəyin, 28 dərs vəsaitinin, 5 telefilmin müəllifidir. Qara Mustafayev 18 yeni elmi konsepsiya irəli sürüb, Biotik Əlaqələr adlı təbii qanun kəşf edib. Müasir uşaq ədəbiyyatının tanınmış nümayəndələrindən biri olan İlyas Tapdıq tarixin bugünü xatırlanır. Ədəbi yaradıcılığa tələbəlik dövründə Azərbaycan jurnalında dərc olunan Bakının Gecəsi şeiri ilə başlayıb. Şairin uşaq şeirlərinin mühüm bir qismini yurdumuzun təbiətinə, gözəlliklərinə həsr olunan yaradıcılıq nümunələri təşkil edir. İlyas Tapdığın 20 yanvar şəhidlərinə həsr olunan Bir Şəhiddir Ürəyim şeiri həssas duyğularını ifadə olunub. Ədəbiyyatşünas, filologiya elmlər doktoru Əli Sultanlı 25 dekabr tarixində dünyaya gələn ziyalılardandır. Əli Sultanlı antik Azərbaycan ədəbiyyatı, Rum ədəbiyyatı müntəxəbatı, antik ədəbiyyatı müntəxəbatı kimi dərsliklərin Azərbaycan dramaturgiyasının inkişaf yolları, Nizami və Qərbi Avropa ədəbiyyatı və digər əsərlərin müəllifi kimi şöhrət qazanıb. Xalq artisti Ağaxan Abdullayev tarixin bugünü yad edilir. O, milli musiqimizdə özünə məxsus ifası ilə iz qoyub. Ağaxan Abdullayevin klasik xanəndələrin yaradıcılıq ənələlərinə əsaslanan sənət yolu bir yenilik idi. Bu yenilik muğam, xanəndəlik sənətinə münasibətdə, mahnı ifaçılığında özünü qabarıq şəkildə göstərib. Xanəndənin sənət fəaliyyəti gənc və istedadlı ifaçıların yeni nəslinin formalaşması üçün bir məktəbdir. Əziz dostlar, təqvimdə yadda qalan günlər çoxdur, çünki bunlar tarixin bir parçasına çevrilir və xüsusilə əgər biz böyük bir irsə diqqət yetirsək, mədəni irsimizdə Qərbi Azərbaycan incəsənəti böyük bir mədəniyyətimizin bir böyük bir parçasıdır. Çünki uzun illər Ermənistan ərazisində yaşayan insanlar elə əsrlər boyu yaşayıb yaradıblar və bu incəsənət Qərbi Azərbaycan incəsənəti adı altında xatırlanır, yad olunur, hətta gələcək nəsillərə də təqdim olunur. Elə əməkdaşımız Nərmin Aslan indi canlı bağlantıda bizimlə bərabər Azərbaycan Milli İncəsənət Muzeyində olacaq. Elə əməkdaşı həmsöhbəti ilə bərabər bizə Qərbi Azərbaycan incəsənətinə həsr olunmuş sərgi barədə məlumat verəcəklər ki, bu günlərdə hələ də sərgi davam edir. İstərdik bu barədə ətraflı məlumatı onlardan alaq. Nərmin, sabahın xeyir olsun. Salam, sabahınız xeyir, gününüz uğurlu olsun. Bəli, mən hazırda Azərbaycan Milli İncəsənət Müzeyindəyəm və bildiyimiz kimi Heydər Əliyevin 100 illiyi çərçivəsində Qərbi Azərbaycan incəsənətinə həsr olmuş çox maraqlı bir sərgi təşkil olunub. Sərgi haqqında istəyərdik ki, daha ətraflı bizə Nurayənə xanım desin. Sabahınız xeyir. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Bəli, düzgün vurğuladınız. Biz hazırda muzeyimizdə dekabrın 15-də açılmış mədəni yaddaşımızda Qərbi Azərbaycan sərgisinin ekspozisiyasındayıq. Sərgimiz Azərbaycan Milli İncəsənət Muzeyi və Mədəniyyət Nazirliyinin təşkilatçılığı Qərbi Azərbaycan icmasının dəstəyi ilə keçirilir və hazırda bu sərginin ekspozisiya zallarında Milli İncəsənət Muzeyi ilə yanaşı Milli Azərbaycan Tarixi Muzeyinin, Azərbaycan Dövlət Rəsim Qalereyasının, Azərbaycan Milli Xalça Muzeyinin, Qızılı Xalçalar Qalereyasının kolleksiyasından Qərbi Azərbaycan incəsənətini təmsil edən müxtəlif eksponatlar nümayiş olunur. Və burada sizin gördüyünüz eksponatlar bizim vaxtilə Qərbi Azərbaycanda, İrəvan xanlığında mövcud olmuş saray mədəniyyətini əks etdirir. Hazırda bizim qarşısında durduğumuz bu dəst xalı qəbə kompozisiyası İrəvanın məşhur soylarından olan, o nəslə mənsub olan Əli xan Makinskinin evini bəzəyib. Eyni zamanda burada bizim görkəmli rəssamımız Mirzə Qədim İrəvani tərəfindən vaxtilə İrəvan Sərdar Sarayında işlənilmiş divar panolarının
replikaları nümayiş olunur. Hazırda bu əsərlərin əsli Gürcüstan Dövlət İncəsənət Muzeyində mühafizə olunur. Daha sonra siz burada ilk dəfə ölkəmizdə süni intellekt vasitəsilə İrəvan Sərdar Sarayının canlandırılmasını, fotoproyeksiya ilə canlandırılmasını siz müşahidə edə bilərsiniz. Biz buradakı fotoları Dövlət Rus Muzeyi və Gürcüstan Dövlət İncəsənət Muzeyindən əldə etmişik. Eyni zamanda sərgimizin ekspozisiyasına daxil olan əsərlərdən Mirzə Qədim İrəvaninin grafik və rəngkarlıq əsərlərini qeyd edə bilərik. Orada da çox bu gördüyünüz saray mədəniyyəti, kübar mühit aurası bizim digər zalımızda da davam edir. Orada siz albomu izləyərək vaxtilə İrəvanda yaşamış o bu şəhərin tanınmış soylarının nümayəndələrinin foto albomda əksini tapan fotolarını görə bilərsiniz. Biz həm də burada yüksək saray mədəniyyəti, kübar mühitlə yanaşı, həmçinin bizim tarixin o biri tərəfini də biz göstərməyə çalışdıq. Bildiyiniz kimi soydaşlarımız öz dədə baba torpaqlarından, yəni tarixi ədalətsizliyə uğrayaraq didərgin düşdülər, deportasiya olundular və bizim bu zalda nümayiş olunan Bəhruz Kəngərlinin qaçqınlar silsiləsi məhz bu tərəfi, bu məqamı əks etdirir. 1919-21-ci illərdə yaradılmış silsilədir ki, burada evlərindən didərgin düşmüş, Naxçıvana sığınan bizim soydaşlarımızın portretlərini əks etdirir. Eyni zamanda bizim sərgimizdə əslən Qərbi Azərbaycandan olan Hüseyn Əliyevin çox gözəl, Azərbaycanın füsünkar təbiətini əks etdirən qrafik lövhələrini görə bilərsiniz. İrəvanda doğulmuş Kamil Əliyevin ornamental və portret xalçalarını izləyə bilərsiniz ki, onlarda yəni bizim siyasi, ictimai həyatımıza mühüm yer tutmuş görkəmli dövlət xadimlərinin obrazlarını izləmək mümkündür. Çox gözəl, nəfis, ornamental yəni naxışları biz görə bilərik o həmin xalçalarda. Eyni zamanda bizim sərgidə İrəvan xanlığının dövlətçilik tarixi, bəli, konsepsiya elə qurulmuşdur ki, yəni dövlətçilik tarixini izləyərək saray mədəniyyəti, kübar mədəniyyət və müasir dövrün belə deyək də incəsənət əsərlərini əks etdirən hər bir əsər yəni bura daxildir. Və tamaşaçı bizim sərgini izləyə bilərək, yəni dolğun təəssürat əldə edə bilər bəli bizim bu unikal mədəniyyətimiz haqqında. Təşəkkür edirik bu geniş məlumat üçün. Çox sağ olun. Bəli, bizim çatdıracağımız məlumatlar bu qədər. Gününüz bir daha uğurlu olsun. Hələlik. Təşəkkür edirik Nərmin. Biz də sənə uğurlu gün arzulayırıq və düşünürük ki, ötürdüyün bütün bu məlumatlar xüsusilə incəsənət sahəsi ilə məşğul olan və ora mədəniyyətimizi öyrənmək üçün, xüsusilə də Qərbi Azərbaycan haqqında məlumat almaq üçün təşrif buyuran ziyarətçilərin böyük marağına səbəb olacaq. Odur ki, qarşıdakı günlərdə hələ də sərgi davam edir. Biz isə qısa fasilədən sonra yenidən bərabər olacağıq studiyada. Maraqlı qarşıda sizi görüş və maraqlı söhbət gözləyir. Odur ki, səhər çağından ayrılmayın. Yeni il, yeni ümidlərdir. Keçmişin hesabatı, gələcəyin planlarıdır. Pozitiv düşüncənin gücünü bilmək üçün səhər çağını izləyin. Son bircə həftə. Bircə həftə qalıb ki, 2024-cü ilə daxil olacaq. Bəlkə də səslənəndə bir qədər adama həyəcanlı görünə bilər. Amma geriyə sayım artıq başlayıb. Bu həftənin sonuncu günü nəhayət ki, biz vidalaşacaq. Bütün bu 23-cü ildə baş verənlərlə bağlı ancaq xatirələr bizi qovuşduracaq o günlərlə. Düşünəcəyik düşüncələrə uğursuz günlərimiz, uğurlu günlərimiz, müqayisə edəcəyik, yaxşını, pisi, bəlkə də nəticə çıxarmaq üçün də əslində bu şansdır. Amma düşünürəm ki, ümumiyyətlə təqvimdə sıradan bir gün kimi görünür. 31 dekabr, yeni ilə bir günümüz qalır və düşünürük ki, yeni ildə yeni hədəflərim olacaq, yeni planlarım olacaq. Amma ən əsası isə bunlar uğurla nəticələnsin. Yəni, istədiyimiz kimi gözləntilərimiz həyata keçsin. Bax, bunu necə eləmək olar ki, doğrudan da uğur, şans bizim olsun? Bu barədə düşünürəm, elə bilirəm siz də belə düşünürsünüz. Bunun üçün mütəxəssis rəyinə ehtiyac var.
Elə ləngitmədən mən bizim dəyərli insan, psixoloq Babək Bayramovu dəvət etmək istəyirəm. Səhər çağında bizimlə bərabərdir. Hoş gəlmişsiniz Bayram müəllim. Hoş gördük Nailə xanım. Qarşıdan gələn yeni iliniz mübarək olsun. Artıq belə demək olar. Bəli, bəli. Sizin də yeni iliniz mübarək olsun. Təşəkkür edirəm. Tamaşaçılarımızın da yeni ilin indi də fürsətdən istifadə edib təbrik edir. Hər kəsə pozitiv bir həyat arzulayaq. Baxın, pozitiv dediniz Bayram müəllim. Pozitiv olmaq bu nədir? Tərzdir, vərdişdir, nədir bu? Necə eləyək ki, insan elə hər zaman pozitiv olsun? Ya insanın təməlində iki şey var. Pis hiss eləməkdən qaçmaq, yaxşı hiss eləməyə nail olmaq. Yəni bütün neyin eləyiriksə buna görə eləyirik. Yəni susuzluğumuzu söndürmək üçün də belə bir narahatçılıq var, onu yox eləmək istəyirik, belə vurğulayaq. Hər hansısa bir addım atanda, xüsusən də periodik olaraq belə götürək ki, davamlı olaraq bir ümid edirik, bir gözlənti edirik ki, bundan sonraki dövrlər daha da yaxşı olacaq. Əgər yaxşıdırsa, daha da yaxşı olacaq. Negativdirsə, bunlar o keçən ildə qalsın və növbəti ilə biz daha yaxşı ilə addımlayaq. Bilirsiniz necədir? İnsan niyyətsiz hərəkət edə bilməyən bir varlıqdır. Davamlı olaraq niyyətlər edirik. Bir yaş dövründə növbəti bir yaş dövrü üçün hədəflər qurarıq, arzular edirik. Bu, indiyə kimi edə bilmədiklərimizi bundan sonra eləməyə çalışarıq. Və yaxud da ki, yarımçıq qalanları bundan sonraya tamamlamağa çalışarıq. Onun üçün yeni qərarların verilməsi, yeni arzuların qorulması, yeni niyyətlərin olunmasını əhatə edən bir dövrdəyiz. Düşünmüşükmü ki, nəyə görə ilin əvvəlində bunları edirik, ilin ortasında eləmirik. Yəni, çünki yeni il deyəndə sanki ax kağız kimidir, məsumdur və burada heç bir şeylər yoxdur və biz yaradacaq, bu tarixi biz yaşayacaq şəklində. Bəli, bəli. Çünki ilk dəfə olaraq yeni ilin kesilməsi tarixdən məlumdur ki, Yuli Sezarın hələ antik dövrdə vaxtına düşür, o vaxtdan keçirilməyə başlayır və insanlar da hər dəfə indi qədim dövrlərdə bu kənd təsərrüfatı, yəni toplayıcı yığıcılıq dövründən baxanda məhsulla əlaqədar olduğu üçün yeni dövrün nəsli, məhsulu ilə bağlı hədəflər qoyardılar. Bəli. Çünki ona görə də illər nizamlanması, yəni tarix dövrlərində dövlətlər tərəfindən nizamlanırdı və ona riayətlər olunurdu. Çünki hər şey onunla bağlı. Bu ilin vergiləri, bu ilin məsələn qazancları, bu ilin məsələləri, bu ilin planları və gələn ildə olanlar. Hər növbətçisini bir əvvəlkindən daha yaxşı olacağını ümid edərdik və bir də gözləntilər var. Bəli. Və insanlar da fikirləşirlərkən bacarmadıqlarımı növbəti il bacaracağım. Etmədiklərimi növbəti il. Bu sadəcə bir siz nəyə bənzəyir? Hər şey bax burdan asılıdır da. Çünki əgər belə sıradan götürsək, təqvim dəyişsə də, bəli, il həmin ildə heç nə dəyişmir. Və insan da həmin insandır. Yəni biz şəkildə baxanda təbiiyyətdə heç nə dəyişmir. Günlərimiz yenə həmin. Deyirsiniz ki, insanlar heç nə eləməsələr, il heç nə eləyən deyil. Yəni elədir. Baxın, bir də bir ertələmə var da. Yəni ertələmə deyəndə təxirə salma. İnsan öhdəsindən gələ bilmədiklərini ümid eləyir ki, növbəti ilə eləsin. Yəni, biraz zamanı qabağa atanda insan rahatlanır. Azca kredit ödənişlərində necədir? İndi al, məsəl üçün, yanvardan ödə. Bildiniz necə? Bəli. Yəni, insanın sıxıntını biraz təxirə salmaq kimi bir istəkləri var. Biraz ümid verir insana. Tam şəkildə, yəni rahatlanma xarakteridir bir məsələdir. Ona görə biz fikirləşirik ki, indi sadəcə niyyətlərinizi eləyin, arzularınızı qoyun, hədəflərinizi qoyun, amma eyni zamanda özünüzü hərəkətə keçirdin. Bir düşüncə tərzinizdə dəyişikliklərin olması lazımdır. Səndən bərəkət, məndən bərəkət. Tam şəkildə. İfadəsi. Yəni, həmişə etdiklərini eləsən, həmişə aldığın nəticələri alacaqsın. Dəyişən bir şey olmayacaq. Yəni, amma belə insanların həyatında da olur. Məsələn, belə radikal dəyişiklik deyə ki, məsələn, tamamilə ağlına gətirmədiyi bir yeni bir format bu insanı 24-cü ildə gözləyir. Bax, buna necə hazır olaq? Baxın, bu tamamilə yeni bir formatın olması üçün bunu belə izah edək. Yəni, heç zaman nail olmadığım bir şeyə nail olmaq istəyirəmsə, bu o deməkdir ki, mən heç vaxt olmadığım bir yerdə olmaq istəyirəm. Bəli. Və heç vaxt olmadığım bir yerdə olmaq üçün mən heç vaxt etmədiklərimi etməliyəm, heç vaxt bacarmadıqlarımı bacarmalıyam,
heç vaxt inanmadıqlarıma inanmalıyam və heç vaxt olmadığım bir insan olmalıyam. Məsələ bunun üzərində. Çox yolun biləndə asanlaşır. Yəni hər şey zehində başlayır, zehində bitir. Yəni zehniyyəti dəyişdikdən sonra həyatda bir şeylər dəyişilə bilər. Yoxsa sən energetikana uyğun bir həyat yaşayacaqsan, başqa cür mümkün deyil. Yəni hər birimizi bir antena kimi düşünsək və ətrafa bir enerji yayırıq və ona uyğun. Yəni çöldə qədim müdriklikdə nə deyir? İçəridə nədirsə çöldə də odur. Yəni insan çöldə qarşılaşdığı bir şeyin içəridə bir inikasını görür. Yəni bir proyektor var, ona uyğun bir kliplər yaradır sənin üçün, onu yaşayırsan. Və əgər yeni bir şeylər niyyət edirsənsə, bax çox insanlar heç niyyəti doğru dürüst eləmirlər. Allah xətadan baladan qorusun deyirlər. Yəni ağlında nədir? Negativ. Sən negativi fikirləşə-fikirləşə pozitivə nail ola bilmərsən. Məsələ burasında. Problemlərim olmasın deyən insan sizə fürsəti görür, problemi görür. Problemi görür. Belə baxanda pozitivmiş kimi görsən amma negativ niyyət eləyən milyonlarla insan var. Ya belə götürdükdə. Çünki deyir niyyətin hara mənzilin doğru. Yəni bir şey sizə desəm ki, məsələn sol çiyninizi düşünməyin. Düşünməyə bilərsinizmi? Yox, beyin müamilə şəkilçiləri qəbul eləmir. Bəli, bəli. Sol çiynimi niyə düşünməyəcəm deyib sol çiyninizi düşünmüş olacaqsınız. Yəni problemi düşünmürəm deyən insan problemi düşünür əslində. Sadəcə düşünməməyi istəyir. Yəni düşünməməyi istəməklə düşünməmək eyni şey deyil. Ya bir şey niyyət eləyəndə negativ, özün də istəmədiyin, arzulamadığın niyyətləri eləyənlər var. Ya bunun fərqində olsunlar desə. Problem olmasa demək əvəzinə, xoşbəxtlik istəyirəm desəniz daha məqbul ola bilər. Bayram əlim, baxın, belə bir amil də var. Bəzən insan uğursuzluqla qarşılaşanda qismət deyil deyib üstündən keçir. Və sadəcə nə vaxt olacaq o qismət insan özü də bilmir. Yəni, bu nədir bu düşüncədə bu fikir? Bilirsiniz necədir? Yəni, insan özü-özünü burada manipulyasiya edir. Yəni, bir günah keçisi lazımdır ki, mənim uğursuzluqlarımı onun belinə yükləyim. Yəni ki, filan şeyə qismət olmadı. Yəqin, qismətdən artıq yemək. Necə olur? Onda qismət olur, sənə qismət olmur. Elə bir şeyim var mı? Məntiqdən elə. Yəni, insandır. İnsanın həyatını formalaşdırın, insan elədikləri, düşündükləri, yaratdıqları. Demək ki, o uğura yetəri qədər sən çalışmamısan deyə qismət olmuyor. Bəli, ya sənin strategiyaların yanlış olub, ya hədəfin yanlış olub və yaxud da ki, doğru taktikalar seçməmsə, ona görə gerçəklər. Çünki uğursuzluq dediyim şey bir nəticədir və bunun bir sistemdir. Səbəb-nəticə əlaqələri var da, nələrsə olur ki, bir nəticə alırsan. Bugün yaşadığımız həyat, indiyə kimi verdiyimiz qərarların, etdiyimiz davranışların nəticəsini yaşayırıq. Babək, mən bir məsələdə vasitəyəm, onu xüsusi qeyd edək. Baxın, biz neçənci qışımızı artıq yaşayırıq, yaşımızla hesablayanda artıq bir neçə on illiklər keçmişik. Gəlin, indi belə düşünək. Yaşlı insanla cavan insanın düşüncə tərzi və yeni ildən gözləntiləri. Bax, sizin bayaq qeyd etdikləriniz bir qədər yaşlı insanlara sıradan görünə bilər, əş, mənimki artıq keçdi. Amma cavan insanlar daha pozitivə hazır olurlar. Bu da yəqin yaşdan asılıdır. Bilirsiniz, yaşdan çox təcrübələrdən asılıdır. Təcrübələrdən asılıdır nə mənədir? Bunu hər ümumi həyata da aid eləyə bilərik. Həyatın ayrı-ayrı parçalarına da aid eləyə bilərik. Bir örnək olaraq, nümunə olaraq deyim, daha yaxşı. Təsəvvür edin, ikili bir münasibət düşünək. İkili münasibəti heç yaşamayan 14 yaşında bir qız uşağı düşünür, ya oğlan düşünür. Pəmbən ağıllar deyirlər də, onlarla bağlıdır. Amma o 25 yaşına çatanda artıq beynində münasibət haqqındakı dünya görüşü 14 yaşındakı kimi olmur. Zeynindəki kliplər dəyişir. Çünki orada hər şey superdir, sevgi əsasdır, önəmli olan sevgidir, şəklində düşünür. Sən ömrünün axırına kimi sevəcəm. Bir çox nağıllara inanır. Amma zaman keçdikcə yox, hər şeyin nağıllardakı kimi getmir. Bəzi qarşı tərəfin insanı anlaşmadığı məqamlar olur, gözləntilərinin yerinə gəlmədiyimə və bu təcrübələri yaşayır, müəyyən sıxıntılar edir və getdikcə münasibət qurmaq asandır, kiçilir bu boyda olur, münasibət qurmaq çətindir də böyüyür bu boyda olur və nəticədə insanın münasibəti düşünəndə 14 yaşında hiss elədiyi nə
ile 35 yaşında hissedildikleri tamam farklı duygular olur. Ya biznes bakımından da aynı şeydir. Öğrenme bakımından da aynı şeydir. Yani uşaq da 6. Mektebe, bakçıya gelir, görür mektebe gedenler həvəslənir, o da getmək istəyir. Yani yaxşı, mektebe gedenden bir gün, iki gün sevinə bilir. Ama zaman keçdikcə dərslər hazırlamaq lazımdır, bəzi öhdəliklər var. Deyir, mektebe kurtarım, universitete girim, yaxşı olacaq. Universitete girir, bir çıxım kurtarandan sonra bir iş tapım, daha yaxşı olacaq. İş tapır, evlənim, yaxşı olacaq. Və zaman baxımından hər dəfə bir periodik olaraq növbəti zamanın indiki zamandan daha yaxşı gələcəyini düşünür. Və uşaqları evləndirim, daha yaxşı olacaq. Onları bir yana çıxardım, ya pensiya çıxım, yaxşı olacaq. Yaş olur 60, 70, 80, yaxşılığın yılısı olmur bəzən görürsünüz. Bilirsiniz niyə? Ona görə ki, yanlış strategiyalar doğru həyat yaratmaz. Yani her şey insan düşüncə tərzi, davranış strategiyalarının nəticəsidir. Babək müəllim, baxın, qarşıda böyük istirahət həftəsi gəlir və demək olar ki, bir həftə ərzində qeyri-iş günləri olduqda hamı istirahət edəcək. Bax, o istirahət günlərini necə təşkil edək, neylə məşğul olaq ki, həm bu yeni iş həftəsinə adaptasiyamız çətin olmasın? Çünki həm yeni il, həm yeni iş həftəsi bu bir qədər insanlara həyəcanlı görünə bilər. Həm də səmərəli keçsin bizim bu istirahət günlərimiz. Baxın, bu bayramların bir xüsusiyyəti də var ki, insan hər şeydən uzaqlaşacağım və beynim sakitləşəcək kimi bir düşüncə tərzi də var. Və burada da məqam nədən ibarətdir? Yəni, hər şeydən uzaqlaşacağım nədir? Hal-hazırda yaşadığım həyat sıxıntılıdır və mən bu sıxıntını müvəqqəti də olsa təxirə salmış olacağım şəklindədir. Yəni, əslində mən düşünürəm ki, insan bütün sadəcə bayramlarda yox, bütün həyatı boyu, həm işdən, həm öyrənməkdən, həm sosial həyatdan, hər şeydən zövq almağın bir yolunu tapa bilmək lazımdır və yüklərini, emosional yüklərini, həyat yükünü ata bilməsi lazımdır. Yəni, təzə-təzə işə girən insanın həvəsinə baxın, bir iki ay işlədikdən sonra həvəsinə baxın, bir neçə il işlədikdən sonra həvəsinə. Getdikcə aşınma gedir, deyilmə? Yəni ki, insan onu zəiflədən strategiyaları öyrənmədir, bunu çıxın başqa bir işə girin. Deyilmə ki, o sistemin bir şəklinin dəyişdirilmiş başqa formatı ilə özləşəcəksən. Yəni, bir quş yuvasını dəyişək, yuvadan iyi gəlir. Qonşusu axırda qarğa deyir ki, səndən gəlir, yuvadan gəlmir. Bildiniz nə tərəf? Yəni, məsələ də bunun üzərində. Yəni, görməmək, özünü görməmək. Özünü dəyişməklə budur. Yəni, yeni ildə bu bayram periodunu təbii ki, istirahət eləmək lazımdır. Amma bir məsələ var, biz ailəvi istirahət eləyirik. Çünki hamı evdədir. Bax, bu da var, onu da dəyərləndirmək. O yaxşıdır, bilirsiniz nə tərəf? Müəyyən yerlərə səyahət edənlər var, hətta ölkə xaricinə gedənlər var, ayrı-ayrı şəkil. Ən azından, babək, münsiyyət. İnanın, ailələrdə o qədər azalıb ki, münsiyyət bir-birini görmək, söhbət eləmək. Məsələ də, bax, sizin eyni şeyə gəlib çıxırıq. Evdə də otursalar da, hər öz smartfonundadır, bir çox söhbət eləmirlər axı. Məqam bunun üzərindədir. Nə deyir o TikTok, nə deyir o Facebook, nə deyir o Instagram. Bunlarla məşğul olurlar, otururlar. Orada hər də ancaq məişət səviyyəsində dəyişikliklər gedir. Bəzi hallarda əvvəllər olurdu, məsləhət alırdılar, məsləhət verirdilər. Bu smartfon erası, ümumiyyətlə elektronlaşma insanları, yaxınları belə bir-birlərindən uzaqlaşdırmağa başladı. Ancaq qərarlar vermək lazımdır. İnsanın həyatını dəyişdirəcək birinci növbəli addım, yəni ki, haradan başlayaq dediyimiz məsələ qərarın verilməsidir. Yəni, qərarı verməyə çətinlik çəkirsiniz isə, bu, mən qərar vermək asandır deyə bilərlər, tamaşaçıdır. Amma mən bunu praktik olaraq görürəm ki, insanların əksəriyyəti nə istədiklərini tapmaqda doğrudan çətinlik çəkirlər. Heç bilmirəm, nə istəyirəm deyirlər. Pərakəndəliyi var və insanın bir həyatında, düşüncəsində. Babək müəllim, bizim vaxtımız məhdudlaşır. Mən təşəkkür edirəm. Biz sizə təşəkkür edirik. Söhbətləriniz çox dəyərlidir və düşünürəm, bizi izləyən insanlara da lazımlı oldu. Təşəkkür edirik və gəlin etiraf edək ki, bizim elə məhz bayram ərəfəsi və bayram günlərində belə bizi daha çox şənləndirəcək və bizə bir terapiya istiqaməti verəcək bir amil də var ki, o da musiqidir. Çox doğru. Ruha qidadır. Əlbəttə, sözsüz. Və bizim səhər çağında da hər zaman musiqilər səslənir və biz də gəlin elə bir-birindən gözəl. Bəli, musiqili qonağımız var. Ən sevimli, dəyərli ifaçılarımızdan biri Təranə Mahmudova bu səhər çağında bizimlə olacaq. Xoş gəlmişsiniz Təranə xanım. Dəyərli Təranə xanım. Təşəkkür edirik.
caz musiqi sevdiğim ruhumuzu qidalandıracaq. Teşekkür ederim. Dizimə bugün caz ifa eləməyəcəm. Pop musiq. Acı Babək müəllim, Babək müəllim, mən patient olmuşam. Ay, nə gözəl. Super, super. Mən sizə deyim ki, çox mən valeh oldum. Və Babək müəllim, mən sizi öz caz klubda, yəni gözləyirəm ifalarını. Yəni canlı-canlı sizin üçün ifa eləyəcəm. Nailə xanım. Təşəkkür edirik Tərənə xanım. Onda biz də sizi bərabər eşitmək istəyirik. Oldu. Seninle ben görür yerine, ellerimle ümit gelirem. Seninle ben görürem, sevincimi görürem. Ne yaşı ki hayalın kalır. Çiçek açtıktan yerim, çağırmışam ulduzları oyuna, gel inana. Bu sevgiye gözlerini dünya mene pay verir. Kurban olun bu dünyanın payına, kurban olun gözlerine. Çiçeği solar, gözlerime kaderin dolar. Ağlamağa ne var ki, gülmeye ne var ki, gelişine inanırım ben. Çiçek açtıktan yerim, çağırmışam ulduzları oyuna, gel inana. Bu sevgiye gözlerini dünya mene pay verip, kurban olun bu dünyanın payına, kurban olun gözlerine. Şamonuzları oyuna, gelin ana. Sevgiye gözlerini dünya mene pay verir. Kurban olun bu dünyanın payına, kurban olun gözlerine. Davam edirik, əziz dostlar, səhər çağında biz xüsusilə də yeni günlə, yeni illə bağlı olan bir çox hədəflərimizdən söz salırıqsa, bu əlbəttə ki, gələcəkdə bizim tərzimizdə, xüsusilə də moda ilə, dəblə olan bağlı olan nüanslarda da özünü göstərir, biruzə verir. Amma biz hər bir halda yaşadığımız bir tarixi də mədəniyyətimizin bir parçasına çeviririk. Necə ki, 44 günlük vətən müharibəsində o qələbəmizə həsr etdiyimiz bir çox defililərdə belə bunu nümayiş etdirdilər modelyerlərimiz. Xüsusilə də geyimlərdə, tərzlərdə qələbəmizin ruhunu
öne çeken ve onu qabartmağa çalışan bir çox modelyerlerimiz var ki, bu barədə də söhbətimiz olacaq. Mən maraqlı bir qonağımız var studiyamızda səhər çağında. Artıq onu təqdim edin və söhbətimizə başlayaq. Modelyer Leyla Əhmədova mənimlə səhərdədir. Xoş gəlmişsiniz. Leyla xanım, xoş gördük sizi yenidən studiyamızda. Salamlayıram sizi. Təşəkkür edirəm. Mən də sizi salamlayıram. Bütün vətəndaşlarımızı salamlayıram buradan. Təbii ki, yeni ilimiz gəlir və bizim dəbdə nə olacağını, nə giyinəcəyini o qədər həyəcan xanımlarımız keçirdir və mən hər zaman sizlərlə bir balaca da olsa təqdimatımı eləmək istəyərdim ki, xanımlarımız öz fikirlərini toparlasınlar rəng olaraq. Rəng olaraq təbii ki, drakon ili gəlir, əjdaha ili gəlir. Yaşıl taxta əjdaha. Bəli, bəli. Və o, zəfərimizlə də bağlı mənim deməli, qarışıq oldu kolleksiyam. Çünki mən bugün təqdim elədiyi paltar elə yaşıl rəngli güpürdü, amma güpürün üstündə naxışlar bizim hərbi naxışlarıdır deyənə və bayraqdar kolleksiyamın birini göstereceğim ve Zəfərlə bağlı kırmızı narıncıl paltarını təqdim edeceğim. 5 ulduz paltarımızı. Leyla xanım, söhbətimizi devam etdirməmişdən önce, yani o kolleksiyanı təqdim etməmişdən önce istəyirəm biz mərkəzə gələk. Çünkü sizin tərziniz de çok maraqlıdır ve tamaşaçılarımız da görsün. Həm rəng baxımından, həm forma, tərz baxımından. Teşekkürler. Yani bunun özü de demək olar ki, qələbəmizə yürüşə çıxan əskərlərimizə bir töhfədir, ithafdır. Təbii ki, bu iki ildir. Mən zəfərimizə elə işləyirəm, kolleksiyalarımı həsr eləyirəm. Çünki bu böyük bir qürurdur bizim üçün. Uşaqlıqdan biz arzu edirdik və bu arzularımıza çatdıq. Şükürlər olsun. Azərbaycanın torpaqları artıq bütövlüyü bərpa olunub. Və biz bu xoşbaxt günlərimizi yeni ildə daha da təsdiqləyəcəyik və mən də öz tərəfimdən biz dizayner olaraq dünyada hər zaman təqdim eləyirəm vətənimi, Azərbaycanın naxışlarını, bizim ümumiyyətlə gözəl gözəl bir dəbimiz var və o dəbi mən hər zaman yenilədib müasirləşdirib xanımlarımıza təqdim eləməyə bacarmışam. Bəli. 90-cı illərdən bəri olaraq. Sizin bayaq qeyd etdiyiniz biz o Zəfər kolleksiyasının tərkib hissəsi olaraq bayraqlar təqdim nümunələri də var. Onları təqdim edəcək. Xanımlarımız bilirəm ki, səbirsizliklə gözləyirlər. Qarşıda gələn 24-cü il. Əvvəlcə gəlin məlumat verək. Hansı rəng, hansı biçim, formalar, hansı üst geyimlər, aksesuarlar, ayaqqabılar dəbdə olacaq? Məlumat verək, sonra keçək kolleksiya. Çox böyük məlumatlarımız belədir ki, dəri və dəri ilə ipək qarışığı, dəri ilə məhmər qarışığı mən bugün də təqdim edəcəm paltarın üstündə və təbii ki, parıltılı rənglərə üstünlük vermək lazımdır. Həm gümüşü, həm qızılı böyük aksesuarlara əgər biz müraciət eləsək, sırqalar böyük olmalıdır, parıltılı. Bir də süni həs dəbdə olacaq. Rənglər olaraq narıncıl rəngi, qırmızı, tünd qırmızı rəngləri çox dəbdədir və yaşıl, yəni ən qabaqda gedən fevral ayına qədər. Fevral ayından sonra bir də yasəmən olaraq hələ də dəbdə qalır. Gəlmişkən, keçən ildə olub. Xüsusi bir üst atributu qoyduq orada. Mən sizə elə sizin bugün geyimimizə görə sizə deyim ki, həm bu aksesuar böyük deməli muncuqlardan və taxta fikir verin ki, burada böyük muncuqlar taxtalardır. Və bu ilimizə taxta
Yani taxta əjdaha verib dənə və taxta aksesuarlardan xanımlarımız yani üstünlük versin, daha çox istifadə eləsinlər. Sırqalar da olur taxtalardan, qolbaqlar da olur taxtalardan. Yani mən də xanımlarımıza belə bir gözəl deyək ki, məsələn, hər hansı bir sadə paltarın üstündən belə bir aksesuarın. Çox istifadə eləmək. Bu xəz necə üst geyimi kimi istifadə olunurlar? Bu xəzdəki, baxın, üst geyimi deyəndə mən sizin üstünüzə, siz mənim manikenim olun. Belə bir xəzi xanımlarımız axşam geyimin üstündən geyinib, yəni özünüzü yeni ildə gözəl, xoşbaxt hiss eləyə bilərsiniz. Çox, baxın, bir dəqiqənin içində mən artıq xoşbəxtəm, çünki doğrudan da o qədər insana yaxşı bir geyim əsas atributdur ki, insanı xoşbəxt edəcək. Təşəkkür edirik, Leyla xanım, və gəlin keçək ləngitmədən, bizim xanımlarımızı dəvət edək. Bəli, dəvət edək. Elə birinci Bayraktar kolleksiyanın... Gəlin, xanım. Bayraktar kolleksiyanın... Demək olar ki, gündəlik və axşam geyimi, necə, disko geyimi demək olar ki, yəni xanımlarımız belə bir gödəkçələr gördüyünüz kimi qısa korset gödəkçə dəbdədir. Qollarda daha yəni həm pleçik, həm reqlan, həm deməli fanarik ola bilər. Pullu parçalar hələ də dəbdən çıxmayıb. Xanımlarımız, geyimlərinizi geyinə bilərsiniz. Biraz onun üstündə işləyərkən, xəzlə və digər aksesuarla qarışdırarkən yenidən o geyimə yeni həyat bağışlaya bilərsiniz. Yəni, xanım, yeri gəlmişkən biz üst geyimdəki o printə diqqət yetirsək, bir balaca o hərbi... Bəli, elə mən şəxsən bir dizayner olaraq keçən ildə hərbi ipəyin üstündə printini istifadə eləmişəm. Bu il isə mən gipürün üstündə bunu xanımlarımıza... Çox gözəl görünür. Bəli, onu xanımlarımıza təqdim edirəm və gipürün altında gördüyünüz kimi görürsünüz pullu parçanı da altına salsan görsənir ki, həm parıldayır, həm də... Harmoniya yaradır. Harmoniya yaradır və xanımızın görürsünüz başında bizim 5 ulduz, zəfər ulduzu parlayır və onu mən böyük hörmətlə, böyük qürurla bizim bütün əskərlərimizə həsr eləmişəm və gedən bizim qardaşlarımıza Allah rəhmət eləyirəm. Şəhidlərimizə rəhmət və qazilərimizə can sağlığı arz edirik. Qazilərimizə can sağlığı sağlamı. Leyla xanım, mən səbirsizliklə növbəti nümunəni gözləyirəm. Çünki o qədər gözəl və cazibəlidir ki, siz təqdim edin, bizim maniken xanımımız gəlsin. 5 ulduz narıncıl taç paltarı. Bunu mən həsr eləmişəm bizim bugünkü Azərbaycanın torpaqları artıq Qarabağa həsr eləmişəm. Çox gözəldir. Bərpa olunub və mən böyük qürurla, böyük sevgi ilə bu gözəl geyimi bütün bizim hərbiçilərimizə həsr eləmişəm. Hər bir ulduz bizim gözəl hərbiçilərimizə həsr olunub və tacımız bizim gözəl zəfərimizə, qələbəmizə, qürurumuza, xoşbaxt günlərimizə, azad günlərimizə həsr eləmişəm. Çünki bu qələbə günü gələndə mən elə bir hissiyatlara, bir sənətkar olaraq büründüm. Elə əlimə daşları götürdüm, dedim, mən indi elə... Bu, gözəl 5 ulduz tacını özə əlimlə yığmalıyam. Yeri gəlmişkən, Leyla xanım, qırmızı rəng bu ildə dəbdə olacaq. Bəli, bu il ən birinci yanvar ayımız qırmızı rənglərdən başlanır və yaşılı, tünd yaşılı. Mən ona görə də bugün təqdimatda tünd yaşılı istifadə edəm. Kolleksiyanın bu nümunəsini bayraqdar adlandırdınız. Bayraqdar, bəli və zəfərimiz. Zəfərimiz. Təşəkkür edirik, Leyla xanım. Bayraqdar kolleksiyanın.
Dünyanın hələ bir neçə dənə də nümunələri var. Hələ də təqdim olunmayıb. Ona görə də biz hələ qabağımıza yazımız var, yayımız var. Təqdimatımız hər zaman sizlərləndir. Bizim xanımlarımız, canablarımız. Və mən sizləri təşəkkür edirəm. Yeni iliniz mübarək olsun deyirəm. Bütün ürəyinizdə nə arzu edirsinizsə, Allah bu arzulara tezliklə hamını çatdırsın. Mən də sizlərlə sağolaşıram. Təşəkkür edirəm. Çox xoş idi Leyla xanım sizi görmək, söhbətinizi eşitmək və düşünürəm ki, fikirləriniz dəyərli idi. Məsləhətləriniz də hər zaman xanımlarımıza və bəylərimizə önəmli oldu. Təşəkkür edirəm Leyla xanım. Biz Leyla xanım, modelyer Leyla Əhmədova ilə söhbət elədik səhər çağında 24-cü ildə trend rənglər, forma biçimlər və nələr gözləyir bizi və ümumiyyətlə 23-cü ildə qoyduğumuz o uğurlardan da söhbət açdı Leyla xanım, çünki nümunələr doğrudu olduqca çox uğurlu idi. Biz də səhər çağında davam edirik və əgər söhbət qalibiyyətdən, söhbət incəsənətdən, mədəniyyəti bir parçasından düşmüşkən, Türk rəssamlıq sənətində, bu da bir modanın bir parçası ola bilər, rəssamlıqda ən önəmli rəssamlardan biri Şəkər Əhməd Paşa, belə bu adla tanınan bir rəssam olub. Demək olar ki, Türkiyə rəssamlıq sənətinin öndəri kimi və müxtəlif janrlarda çəkən rəssamlardan biri olub Leyla xanım və onun haqqında bizim bir rəsmin tarixi. Rubrikamız var ki, bu haqda ətraflı məlumat var. Gəlin, bərabər izləyək. Niye demirsen
Süper, o kadar lezzet eledi ki Tarane, o kadar zövklü, o kadar üreğe yatımlı, samimi musiqiler, mahnılarım var ki, ümumiyyətlə repertuar seçiminde neye daha çok dikkat getirirsen? Bu mahnının bestekarı Elçin İmanov'dur. Elçin Məllim mənə 3 mahnı verir, buradan salam deyirəm. Elçin Məllim, mən sizi çok sevirəm. Demek sözleri Kemal Əbiyevanındır. Ümumiyyətlə, 3 mahnının 3'ü de birbirinden güzeldir. Mən Elçin Məllim o kadar mənə anlayır ki, o kadar başa düşür ki, çok böyle kontrast bir bestekardır. Eyüb Məllimin demek olar ki, əksər mahnılarının müəllifidir Eyüb Yaqubovun. Təsəvvür edin ki, Flora xanıma, sonra mənə, Lalə Məmmədova, yəni hamımızı ayrı-ayrılıqda o kadar iç dünyamızı bilir. Məsələn, gelip deyirəm ki, Elçin Məllim, mənə bu formada sən narahat olma. Ve yazır. İnanın bu mahnı bu dəqiqə daha məşhurdur. Deyin ki, bir 5-6 ilin mahnısıdır. Məndən bu mahnını istəyirlər. Harasa da gedəndə əzizim, məhtal qalıram. Deyirəm ki, nə qəribədir. Deməli, hər mahnının öz taleyi var, öz vaxtı var, öz zamanı var. Elçin müəllim yaradı baba imzasını sən atmışsan. Çünki ifaçının da önəmlidir də. Təşəkkür edirəm, əlbəttə ki. Mən çalışıram, çalışıram. Çünki belə gözəl mahnını başqa cür ifa eləmək qeyri-mümkündür. Bundan əvvəlki mahnı da Eldar Mansurovundur. Eldar müəllimi də çox-çox salamlayıram. Bizim gözəl bəstəkarımız demək məni bir dəfə dəvət etmişdi, mən onlardaydım. Və dedi ki, bu mahnının köhnə versiyasını bilirdim. Mən istəyərdim biraz başqa cür. Daha bilmir ki, mən bu mahnını başayıq elədim, tamam. Və mən başa düşdüm ki, Eldar müəllim şokdaydı ilk dəfə qulağısında. Belə dedim, Eldar müəllim, mən bu mahnını özümə məxsus oxumalıyam. Ona görə də mən çox təşəkkür edirəm. İnan, o mahnını çox sevirlər. Elə kanallar var ki, o mahnıya görə məni dəvət edirlər. Yeri gəlmişkən, Tərane xanım ümumiyyətlə özü də çox şaxəli bir yaradıcı. İnsandı. Çünki hətta onun caz axşamlarına diqqət yetirsək, yəni ora təşrif buyuran insanlar da o axşamlarda başqa bir tərzdə caz. Tamam başqa yaşayır cürdü. Tərane xanım sanki tamam, o. Tamam başqa cürdü, bəli. İnanın ki, buradakı Tərane ilə o Tərane tamam başqadır. Şəhərimizin çox gözəl məkanlarından biri də həftədə bir dəfə çıxışım olur. Çox gözəl caz piyanoçularda biri Finlandiyada Qutarıb Seymur Əliyev konservatoriyanı, biri də ki Əfqan Rəsuldur. Çox gözəl piyanoçudur. İnanın ki, mən bu musiqiçilərdən zövq alıram və 2 saat canlı-canlı, balaca bir məkandır. Və mən canlı-canlı onlar üçün ənənəvi caz ifa edirəm və bir iki mahnı olur Azərbaycan xalq mahnılarının caz interpretasiyasında ifa edirəm. Və siz mən çox xoşbəxt oluram. Mən burada ümumiyyətlə dəvət eləyəndə mən caz niyə ifa eləmirəm? Çünki caz canlı-canlı daha gözəl olur. Yəni hər dəfə bir başqa cür. Və caz verilişim var. Həm də buradan çıxandan sonra mən caz radio verilişimi yazacağım. Əziz tamaşaçılar, 2-ci və 5-ci günlər saat 12 yarısı 105 FM-də məni dinləyin. Sürəşmişəm. O qədər sevirəm. Bugün mən Nancy Wilson haqqında danışacağım. Çox sevdiyim müğənnilərdən biridir. Çox həm gözəl piano çalan, həm də ki gözəl vokalistdir, yəni olub, Allah rəhmət eləsin. Yeri gəlmişkən, Tərane xanımın izləyiciləri təkcə musiqi sevərlər, cazmenlər deyil, müxtəlif sahənin insanları da Tərane xanımı dinləmək üçün gəlirlər xüsusən. Bəli, bəli. Bu, elə bir sanki düşünün ki, ya həkim, ya müəllim, ya hər hansı bir fərqli bir peşənin sahibi gəlir, Tərane xanıma bir vaxt ayırır onun cazını dinləmək üçün. Çünki bu özü də əslində... Bəli, bu yaxınlarda Sloveniya deməli, səfirliyindən səfir özü yaxınlaşdı mənə, o qədər gözəl sözlər dedi, yəni dinləyirdi, mənim üçün əlbəttə böyük şərəfdir. Sonra xaricdən gələn çox qonaqlar olur, ingilislər olsun, yəni hər yerdən yəni çox. Hətta Türkiyədən də görsən ki, diqqətlə qulaq, gözəl sözlərdir bizim qonaqlarımıza əlavə. Və inanın ki, mənim üçün o qədər məsuliyyətdir ki, hər dəfə ifa eləyəndə düşünürəm ki, Tərane, sən Azərbaycanı təmsil edirsən. Onlar qulaq asırlar Azərbaycan musiqisində və mən maksimal dərəcədə hər notuma fikir verirəm, hər nəfəsimə fikir verirəm və orada Azərbaycan mahnısı oxuyanda caz qarmoniyalarından qürur duyuram ki, görün nə gözəldir, yəni biz bunu nə gözəl eləyə bilirik. Ona görə də çox sevindirəm və mən Allaha çox minnətdaram ki, mənə səs verib və mən başa düşürəm ki, o bunu verib ki, mən tamaşaçılara yaxşı formada çatdıra bilir və mən də bacardığım qədər ondan istifadə eləmirəm. Yəni pis mənada çalışıram ki,
o yenə deyirəm, üzərimdə çox işləyirəm, çalışıram ki, bacardığım qədər o gözəllikləri tamaşaçılara çatdırım. Və qarşıda 24-cü il gəlir, yaradıcı insan üçün, xüsusilə musiqiçi üçün. Arzu olunan nə ola bilər? Bax, özün özünə nə arzu olursan? Mən arzu edirəm ki, mənim səsim daha da gözəl olsun, uğurlarım daha da bol olsun. Düz belə xoşlamıram küçələri, tərəxam istəyir, elə sevmirəm, ondan qorxuram, qaçıram. İnan, axır vaxtlar tez-tez partilərdə oluram, o qədər cəmat mənə baxır çəkir, deyirəm, ay Allah, mən qorxuram belə. Yəni, biraz elə şeydən çəkinənəm, ancaq səsimi çatdırmağı sevirəm. İki gözəl mahnı var, onları yenildən sonra təqdim eləyəcəm. Ondan əlavə, çox xoşbəxtəm ki, axır ki, mən illərlə arzu elədiyim caz yolumu gedirəm. Axır ki, mən buna nail oldum, yəni, mən artıq reisdəyəm. Həlbəttə ki, istəyərdim gələn caz festivalda da iştirak eləyim. Açılmasa Bakımızda, bəlkə də gələcəkdə, xaricdə də olacaq. Arzularım çox böyüdür. Pop musiqilər üzərində də işləyirəm və çalışıram o pop musiqilər çox gözəl olsun, keyfiyyətli olsun. Umundan əlavə, caz verişimi də sevirəm. Mən hiss elədim ki, sən əjdaha arzularla gedirsən 24-cü ilə. Yəqin ki, belədir. Ümumiyyətlə, mən beləyəm. Az dedim hələ. Az dedim. Yəqin ki, mən dolu-doluyam. Hiss eləyirəm. Energetikanla və gözəl bir enerji gəlir səndən və düşünürəm növbəti artıq musiqi. Böyük məmniyyətlə, Aytən Zamanlıya təşəkkür edirəm bu gözəl mahnıya görə. Bu təklifi də mən verdim ki, Deep House stilində olsun. Mən çox sevirəm bu gözəl xanımı, çox istedadlı bəstəkar, həm də çox gözəl caz vokal müəlliməsidir. Aytən xanım, təşəkkür edirəm. Sözləri və musiqisi ona aiddir. Qucaqla məni. Və bizə indi qoşulan tamaşaçılarımız, səhərləriniz uğurlu olsun və biz kifayət qədər məlumat verdiyik səhər tezdən və çalışacaq ki, bu məlumatlarımız davamlı olsun. Hətta bu gündə belə çatdırmasaq belə, növbəti səhər çağında mütləq sizə maraqlı, yeni və gündəmdə olan mövzuları sizə çatdırmağa çalışacaq. Və gündəmdə olan mövzulardan biri də Azərbaycan xalçalarıdır ki, 23-cü il boyunca müxtəlif sərgilərdə, müxtəlif beynəlxalq simpoziumlarda Azərbaycan xalçası kifayət qədər yer aldı və bu barədə söhbət açıldı. Məhz nüfuzlu saytlardan biri də CNN Azərbaycan xalçaçılıq sənəti barədə məlumat yayımlayıb. Elə görüntülərimiz də bu barədə məlumat verir. Bu saytda Azərbaycanın xalçaçılıq sənətinə bəhs edən məqalə yayımlanıb CNN Travel bölməsində yer alır və məqalədə qeyd olunur ki, Azərbaycanda xalçam harda yurdum orada, yəni xalçam hardadırsa orada yaşayıram deyirlər, yəni onlar belə təqdim edir və Azərbaycanın xalçaçılıq sənəti Tunç dövründən inkişaf edib, bu barədə yazılır və insanların gündəlik həyatının bir hissəsinə çevrilib. Burada evlərin, restoranların, mağazaların divarlarında, döşəmələrində müxtəlif xalçalara rast gəlmək mümkündür. Özünə məxsus hekayələri olan xalçaların toxunma texnikası nəsildən nəsil ötürülür. Məhz 2010-cu ildən Azərbaycanın ənənəvi xalçaçılıq sənəti qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahıya daxil edilib və yazıda xüsusi qeyd olunur ki, 2014-cü ildə Avstriyalı memar Frans Yanisin layihəsi əsasında Azərbaycan Milli Xalça Muzeyi üçün yeni bina inşa edildi və bu barədə də bəhs olunur və sözsüz ki, düşünürük ki, bütün muzeylərdən daha fərqli tərzdə olan bu binanın görkəmi elə xalçanın formasını, bükülmüş xalçanın formasını əks etdirir və bizim ən gözəl təqdimatımızdır xalçaçılıq muzeyi ilə bağlı. Və növbəti bir nüfuzlu saytda Euronews saytı, o da Azərbaycanın bu dəfə təbiəti qarlı dağları barədə məlumat yayıb və xüsusilə turizm potensialı geniş olan və qarlı dağları da bölgəsindən asılı olmayaraq bütün yerlərdə gözəl görüntülər, təbiət görüntüləri yaradaraq məhz sayta bu barədə yazır ki, Azərbaycanın qarla örtülmüş dağlarının kəşfi, bax bu sərlövhə altında məqalə dərc edir və məqalədə qeyd olunur ki, Azərbaycanın qarla örtülmüş dağlarında xizəkçilik mövsümü adətən dekabrdan mart ayına qədər davam edir və burada insanlar təkcə xizək sürməklə kifayətlənmir. Qarda piyada gəzirlər, at sürürlər, paraşüt də turlana bilirlər və əsasən də ən böyük dağ xizək kurortlarından Şahdağ, Tufandağ və Ağbulaq olduğu da bildirilir bu materialda və Azərbaycanın turizm mərkəzli infrastrukturuna böyük sərmayə qoyması barədə də xüsusi qeyd olunur və məqalədə Şahdağın yaxınlığında yerləşən, qışda şəlalələri buz bağlayan
Laza kəndindən də bəhs edilir və Qəbələnin cənubunda vaşaq, çaqqal, çöl donuzu, cüyür, hətta qonur ayı və başqa heyvanların da adı olduğu Şahdağ Milli Parkına da ziyarət edə bilərsiniz, əgər turistlər bura təşrif buyurursa və sonda məqalənin sonunda azərbaycanlıların qonaqlara sonsuz qayğı və diqqətindən yazılır və bu ölkədə keçirilən hər bir günün ləzzətli şirniyyatlarla və ətirli çayla böyük həzz ala bilərsiniz deyə bax məqalədə də qeyd olunur. Çox unikaldır və diqqət çəkəndir. Çünki düşünsək ki, bu cür potensialı olan ölkədə turizm də hətta mövsümsüzdür. Hər bir fəsildə gəzərsən, gözəl yerlər görmək, kəşf etmək, bu sadəcə bizim qismətimizə yazılıb Azərbaycanda. Və ümumiyyətlə, kainatın öz fərqli bir kainata bənzəyən Azərbaycandan fərqli bir kainata keçid eləmək istəyirəm. Çünki maraqlı, hətta indi də hələ öyrəniləsi az olan bir kainat haqqında söz salacağım. Onun görüntüləri, maraqlı görüntüləri yayınlanıb artıq təqdim edirik. Günəş sistemində Uran planeti haqqında bu dəfə məlumat verəcəyik. NASA James Webb Kosmik Teleskopu Uran planetinin unikal yeni görüntülərini yayımlayıb və kadrlarda 27 peykdən bir çoxu, o cümlədən Ariel, Miranda, Oberon, Titania və Umbriel aydın görünür və yeni təsvirdə planetin şimal qütbündəki mövsümü bulud örtüyü, eləcə də papağın ətrafında dolanan tufanlar da düşüb. Və qeyd edək ki, Uran ümumiyyətlə günəş sistemində ən az öyrənilən planetlərdən biri olaraq hələ də qalır və bundan əlavə planet fırlanma oxunun ekliptikası müstəvisi də 98 dərəcə meyl etməsi ilə fərqlənir və bu Uranın qütblərindən birini 21 il kölgədə qalmasına gətirir və həmçinin mövsümlərdə kəskin dəyişiklik. Bağlı olan məlumatlar hər zaman diqqət çəkir və fəzada baş verən planetlər arası, hətta planetlərin özlərində baş verən fəza prosesləri maraqlıdır, diqqət cəlb edəndir. Amma sözsüz ki, yenə də araşdırılır və yeni ərsəyə gələn araşdırmaların nəticəsi hər zaman biz tərəfimizdən də öyrənilir və çalışırıq ki, bunları sizin diqqətinizə çatdıraq. Sayılı günlər qalır dediyimiz kimi və düz 6 gün qalır. Daha doğru desə 7-ci gün artıq biz 31 dekabr sonuncu yeni il gününə qədəm qoyacaq. Azərbaycanlıların həmrəylik günü gəlir və yeni ildə hər şey yeni dəblə, yeni moda ilə, yeni düşüncələrlə, yeni tərzlərlə bağlı olur düşüncələrimiz. Və ümumiyyətlə uzaq ölkələrdən birində rənglərlə bağlı olan institut fəaliyyət göstərir uzun illərdir. Yəni, hər ilin özünə məxsus rəngini seçirlər. Bu dəfə isə həmin rəng 2024-cü ildə Peach Fuzz rəngi, yəni şaftalı kölgəsi rəngini ifadə edir. Və ən maraqlısı da odur ki, bu bədəni və ruhu zənginləşdirən məxmər kimi yumşaq, şaftalı kölgəsidir və təşkilatın saytında da bu barədə yazılır və institutun direktoru da qeyd edir ki, bu kölgə şəfqətlə rezonans doğurur və gəncləri əbədiyyətə bağlayır. Rəng institutu rəng və onun müxtəlif sənaye sahələrində, modada, poliqrafiyada, interyer dizaynında, reklamda, hətta kinoda belə təsiri ilə eksperimental işlərlə məşğul olan tədqiqat mərkəzidir ki, bax, institut 2000-ci ildən bu işlə məşğul olur və əsas rəngi müəyyən edir. Keçən il bu, yeni titriyən qırmızı belə adlanırdı rəngin dəbdə olması. Bu il isə, dediyim kimi, Peach Fuzz, yəni şaftalı kölgəsi, çox yumuşaq və gözəl bir rəngdir. Düşünürəm, bu rəngdə xüsusi interyerimizdə, qeyimlərimizdə, hətta düşüncəmizdə belə düşünürəm, bu rəngə müraciət etsək, həyatımız çox saf, xoş, sevincli və ruhumuz çox rahat keçə bilər.
Hələ yeni ildən danışmaq tez olsa da belə, biz tələsmirik, sadəcə köklənirik. Çünki bu çox vacibdir. Səhər tezdən gələcək planlar haqqında danışmaq, düşünmək, xoş enerji ötürmək, bu, hər bir insanın ruhunda rahatlıq yaradır və digər insanlara xoş ovqat ötürür. Biz də çalışdıq ki, məhz bu səhər çağında sizinlə ünsiyyətdə olaq və minnətdarıq ki, səhərinizi bizimlə açırsınız. Növbəti gündə, güllərdə görüşmək ümidi ilə sizlərdən ayrılırıq. Səhərləriniz uğurlu olsun. Sabahınız xeyir.